Son. Gözünüz aydın Haloğlu, gözünüz aydın. Ya bak gözün aydın. Gözün acıma. Sağ ol. Sağ ol. Hamımızın gözü aydın olsun. Şurada olsun. Ben var. Hoş gördü ya, karama. Nasılsın, boşluğuna diyoruz. Şükür Allah'ın izniyle. Ayak Allah versin. Gözümüz aydın olsun. Lasın göz aydın olsun. Karabağ'ın göz aydın olsun. Böyle yiğitlerimiz var. Allah korusun. Amin. Ayaz, bir dəqiqə canlı yayımdasan, içeride qaranlıq olacaq sözlərin. Necə hiss eləyirsən özü? Görüş necə keçdi? Əla, şey möhtəşəm idi. Hər şey öz qaydasında. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Qazilərimizə şəfa versin. Hansı döyüşlərdə iştirak etmişsən? Füzuli Xocavənd istiqamətində, bir də Xocavənddən Şuşanı girəcək olan Qırmızı Bazar. Belə Qırmızı Bazarda da yaralanmışam. Yaralar necədir? Ciddidir mi? Əziyyətli? Ayağımda çoxlu sürmüş sınıfları var. Bir də yaradır da. Güllərin yarası.
Vətən sağ olsun. Azərbaycan xalqı. Hər şey vətəndir. Var olsun. Gələcəklərimiz var. Maşallah olsun. Allah hamısını qorusun. Gömən onu, gömən onu. Gəl. Allah əziyyət çəkənlərin də canını sağ eləsin. Sağ olun. Bu ayağımdan əməliyyat edib çıxartdıqları sınav kökəlməsinin 7.62 girib ayağımda qalmışdı. Bu isə təəssüf olsun ki, şəhidlik qismət olmadı. Bu döyüş zamanı əgər yaralanarsansa, tanınmaz hala gələrsənsə, bunun içində deməli isimlik var, ad, soyad, ata adı, bir də hansı vayinkomatsan o yazılır. Şəhid olan vaxtı tanınmaz hala gələrsənsə, həmin bu bunun içindəki vərəqi çıxarılıb sənin kimliyini müəyyən edirlər. Ondan ötəri bir üzərdə basmışdım bu oyunu. Demək bir qəlfə gətirmişsən, bir gilisi. Qəlfə deyil, gülləd, snayper gülləsidir. Bir də gilisdir. Biri ermənədən, biri özümüzdən. Biri özümüzdən.